il keçiriləcək prezident seçkilərində ənənəvi müxalifət partiyalarının hazırlıq taktikası ilə bağlı xeyli müddətdir səslənən suallara cavab tapıldı. Məlum oldu ki, ənənəvi müxalif qüvvələr seçkilərdə vahid mövqe ortaya qoya bilmədi. Yəni, 2013-cü ilin prezident seçkilərində vahid namizədlə çıxış edənlər öz məğlubiyyətini siyasi cəhətdən kompensasiya edəcəyinə dair rəy yaratmağa çalışırdı. Lakin növbəti seçkilər onlar üçün heç də uğurlu sayıla bilməz. Bu özünü ilk növbədə seçkilərdə həmin siyasi dairələrin vahid siyasi mövqe ortaya qoya bilməməsində göstərir. Yəni, ənənəvi müxalifətin seçkiyə münasibətində haçalanma, ciddi fikir ayrılığı müşahidə olunur. Hazırda bəzi ekspertlərin köhnə yeni müxalifət adlandırdığı siyasi təşkilatlar seçkilərə münasibətdə 3 qrupa bölünüb. Birincisi, seçkidə iştirakı üstünlük verənlər, ikincisi, seçkilərdə namizədlə iştirak etməkdən imtina edənlər, üçüncüsü, boykot qərarı çıxaranlar. Cümhuriyyət qəzetinin baş redaktoru Rafael Becanov imkanların məhdudluğundan və vaxtın azlığından gileylənib boykot edənləri siyasi güclərinin olmaması ilə əlaqələndirib. Əlavə edib ki, boykot edənlər həm də sosial bazası olmayanlardır. Stat, hər kəsin əlində bir smartfon var. Ölkə əhalisinin az qala hamısı internet imkanlarına malikdir. Bütün yazılanları, deyilənləri anında izləmək imkanları var. Belə bir məqamda seçkini boykot etmək, yaxud iştirakdan imtina gücsüzlüyün, sosial bazanın olmamasının göstəricisidir. İmza toplamağı da sosial şəbəkələrin imkanlarından istifadə etməklə asanlaşdırmaq mümkündür. Ənənəvi müxalifət imkanlarının məhdudluğunu bildiyindən seçkidə iştirakdan imtina etdi. Seçkinin vaxtının ertələnməsi sadəcə bəhanə oldu. Dəstək məsələsi önəmli idi. Bəhanə edirlər ki, seçki təbliğatının vaxtı qısaldılıb. O uzun deyilən müddətdə ancaq bəlli saatlardakı televiziya çıxışları ilə mitinglə məhdud sayda tərəfdarlarla əlaqə yaratmaq mümkün idi. İndi isə 23 günə daha böyük auditoriyanı əhatə etmək olar. Əli Kərimlinin Milli Şuranın boykotu gözdən pərdə asmaq üçündür. İştirak etməmək qərarının da arxasında dayanan hansısa şərt deyil, sosial bazanın olmaması gücsüzlüyün etirafıdır. Bir yolluq bacarmadığınıza etiraf etsəniz nə olar ki? Cəmiyyət yenilənər, aldatdıqlarınız da öz həyatlarını yaşayar. Bu adamları aldatmaqla qəbristanlığa qədər apardınız. İndi də sağ qalanları ölüm torbası tikirsiniz. Çürük fikirlər cəmiyyəti arxasında apara bilmir. Partiyada birinci olmaq, müxalifətdə birinci olmaq iddiaları keçmir. Kimdir illərin yalanını yenidən inanan? İllərini sizə verən adamlara nə verdiniz ki? İndi də seçkidə iştirak edənlərə, xalqın təmsilçisi olmaq istəyənlərə qara yaxmaq, böhtan atmaq peşənizdən əl çəkmirsiniz. Adamları qaralamaq, özlərinin həyat kredosu olan satqınlığı başqasının adına yazmaqla müxalifətçilik olmur. Statın sonu.